Короче, у нас такой остров. У нас никакого условия здесь нету. Ни в воде нету горячего. Мы же сколько дней, ни в бане. Нам не купаться нигде. Как будто холодная вода есть. Холодная вода тоже нету. Туалет грязный, все грязное. Это что такое? Сколько мы терпели? Мы терпели. Aksakalsın diyorsunuz. En yaşlı 72 yaşında bir aksakaldır. Böyle diyeyim ne istiyorsan ki. Vaziyetimiz çok ağırdı. Yoksa ben burada yaşamak mümkün değil. 30 derece isti var. Ne isti su var ne de soğuk su. Burada günde 3 defa kesirler. Ne yemekleri yakışıdı, ne yerleri yakışıdı. Yatmak mümkün değil. Hiç ne yoktu? Hiç ne yoktu. Seher seher çörek yoktu. Akşam çörek yoktu. Gün orta gelir çörek, o da köhne çöreklerdi. Verdikleri yemeği de hiçbir şeydi. Özde değiller deyilene göre Azerbaycan tarafı 36 dolardan pul ayrıldı. Azerbaycan her günde... Vatanımız sağ olsun, bize kayağı görsedi, bunlar bize çattırmırlar. Bunlar bize çattırmırlar. Azerbaycan her günde her adama 30 dolar pul ödeyir. O bize çatmır. Bu pulları harap ödenir, kim alır? Serhat'tan da keçenler deyilir ki, Azerbaycan tarafından pul alınır, o pulla keçir. Ama biz buna inanmırıq. Bunlar onu yiyirlər. Oradan bizim adımızdan istifadə edir. Cənab prezident, sizin bizə ayırdığınız pulu bax, hərcəyib yiyirlər özləri üçün. Bəli. Dünən burada atlar çıxmadı. Heç 15 nəfər buradan çıxmadı. Qalanları adlarını yazdırmışlar, başqa yerdə, başqa yerdən getdilər. Kimin pulu var çıxıb gedir adını yazdırır. Mən dünən olmayanlar neynəsinlər? Bu günlərdə ayın 2-si, 6-cı ay, 2021-ci il Katayisk rayon Deski lagerdə. Yığıblar bizi burada, bax bu da bizim adresimiz, bu da bizim Qaytaksk rayon. Uşaqları göstər. Körpələrin, bu ki körpələrin günahı nədir? Bu körpələrin günahı nədir? Gəlin keçin. Dubai qoxuslar, bir hərdən kimdə qoxuslar bunlarsa? Yazarım ben. Bırakın bu çamağı da çıksın. Bu bizim bu ahırı bizim. Bu çamağı bezler burada. Ne kürek var ne bir şey var. Sen gel zaptı ki bizim kürek yoktu diye. Bu ne işti? Evet, Azerbaycan da burada her adama 30 dolar pul ödüyor. Kırın açının suyu gelmiyor. Evet, suyu gelmiyor. 36. Ben öyle 30-36 o da onu taydı. Her ayda, her günde her adama 30 dolar pul ödüyor. Bunların verdiği yemek yemeydi. Ne yatmakları yedi. Aa, lazım diyor onların yemeği bize. Atsınlar serdi çıkıp edeyimize kuru çöreği yiyebilir. Kuru çöreğimizi yiyelim. Gelin içerini çeşiyoruz. Bu zamanın yeri hala kısmen de yoktu burada. İçerini bir tane çeşin. Antisanitariya gelirse eğer ki antisanitariyadır. Bu da bizim yatak yerimiz. Kapın da çeşte kapısak da yoktu. Bakın harada kaldı. Bu da bizim yatak yerimiz. Bu da. Antisanitari yatsa, eğer bas bu nedir? Pandemi yatsa, hastalığın karşısına alırlarsa, bas bu da ölür hastalığı, bu da daha hastalığı gelir. Seyrettin bir bırakmırlar bizi ki, ara mesafesiyle ki pandemiyle alakadar olmaz. Bas bu antisanitari yanı hara yasa, budur. Kiminə döşey satıb, kiminə döşey satmıyor, kiminə balış satmıyor. 230 nəfər adam yatır burada. Bəziləri burada yatır. Yer satmayanlar ayaq üstə, simenlə, otların üstündə, palatkada. Bir dənə palatka var, onu söküb apardılar. Baba bunun üstündə yatır gecə cəmaat, üzbəüz hamısını, baba burada. Burada yatır, baba bunu hazırlayıblar. Bu görə matras deyil, üstündə də ədyal, güya. Azərbaycan tərəfə də məlumatı düzgün vermirlər ki, az da adam. Azərbaycan manatı ilə 600 manat pul alırlar, bırakırlar. Vəziyyəti də pis, ağrıyır, qaşdadır. Deyir işgəlir, məsələn. Yaşlı qadın, nədir bu qadının günahı? Nədir bu qadının günahı? Uşaqlar, ne vəziyyətdə uşaqlar? Qocarlıqdan mən xəstədim, mən də
yavrıyım. Bu nedir? Bu nedir cemaati? Mezar edeyim ben. Cemaat aylar da yazıklar. Yazıklar gelmiş. Uçaklara, uçaklara yazıklar gelmiş. Bakın bana uçaklar. Nerededir bu hükümet? Nerededir bu hükümet? Hala baktın. Eşten mi? Yaptığımız yeri çek. Bu kadar oraya vapuruz da yok. Bakın bu yaşını fıskaydı. Rasiyasiyas nam gavar. Namam Azerbaycan vasını primimayet gavarit. Mı kamu verin bu cuma cipel? İm ili vam? Говорит российский нам приходит, говорит, вас вот Азербайджан вас не принимает. Как не принимает нас? А здесь мы живем здесь. Вильный Майенде гасит. Асыглама версия мы забилей. Дети нужны. А мы не нужны, что ли, это Азербайджане? Азербайджаннан да адам gelmiyor. Чи бидан. Давай дедим, бизим лезгилер хавана биринчи тутурлар ора. Hani biz, ben lezgiyim, niye bırakmıyorum ben gitmesene? Böyle. He. 500 tane daha adamın bir şey mi burada? Çatana bak, kim durumlar? Ne sabun kuruyor, ne bir şey kuruyor burada. Ne içki su var, ne hamam var, ne bir şey. Tümde bir tuvalet var burada. Emelli. 30 ildən sonra 25% torpaqlarımızı 44 gün ərzində biz azad etdik. Həmin o halkın nümayəndələri biz. Doğumlarımız var, kardeşlerimiz var, şahitlerimiz var. Həmin o xalqın nümayəndələridir. Bax, biz səsimizi dünyaya necə tanıttık? Gücümüzü görsətdik. Ancaq baxırlar ki, biz nə qədər zəif bir millət imişik. Qarabağ nə zəif imişik biz. Zəif imişik. Mən gedib gədə bilmirəm ora. Yaxşı nümayəndə göndərim bura. Heç olmasa şahidə gəlmə. Hörmətiniz olsun. Əyib yoxdur, gənclər qalsın, razıyıq hər birimiz. Heç olmasa qadını, yaşlını, uşağı bıraxın getsin. Da biz qalırıq, ayna. O gedənlərin spisokda neçə gün qalmalısa əgər, 14 gün, 28 gün biz qalaq. Heç olmasa onlar getsinlər. Qocalar getsin. Qocalar getsin, arva çoxlar getsin. Heç olmasa onlar getsinlər. Yaşlı insanlar getsin. Cənab prezident, sizin bundan xəbəriniz yoxdur bilirik. Bizim dövləti cəmaatla üz-üzə qoyurlar. Yalan məlumat verirlər. 7 aydır bu kişi buradadır. 7 aydır. Bu gündə ayın 2-si 6-cı ay 2021-ci. Azərbaycan mən özüm xəstəyəm. Ayaq burada tvaqoda sürüz deyir. Asaqan neçə ay idi burada? Tvaq boş tvaqoda. Bir dənə gəl qabağa, Qarabağ əlli. Gəl bura, gəl bura sən, Qarabağ əlli. Gəl bura, yaxın gəl. Nə xəzəyən? Nazvaymı xəzəyən? Nazvaymı? Xəzəyən, nazvaymı? Xəstədir, paraliz bir insandır, 7 aydır buradadır. Birinci Qarabağ savaşının veteranıdır. Bədənində qəlpə gezir hal-hazırda. Qarabağ bizim, Qarabağ bizim deyir. Ağzı ki, bizimkilər ağzıda orada. Mən ləzgi uşağı, mən Qarabağ ne edirdim ki, can qoymağa. Qəlpə ilə, qəlpə ilə yaşayır, bədənində qəlpə ilə yaşayır. Vətəninə gedir. O, bir qırağa qalsın, qaldı burada. Burada da bir dövlət işçi yoxdur, dövlət yoxdur mu?